Ey Gönül, yetti görüş vədəsi cananım ilə. Hərə bir şey götürüb, mən gedirəm canım ilə. Yola çıxmış hərə bir yaxşılığın yadda tutub, mən də öz küfrə bulaşdırdığım imanım ilə. Yuyuram məbədi eşkin yolun ixlasım ilə, Asistanım silirəm hər gecə vicdanım ilə. Nə günah etsəm üzüm var huzurunda durum. Bilirəm sən bəyənərsən mənim nöqsanım ilə. Məni səhra əgər eylərsə qəbul eşk sözün, yazaram qumların üstündə qızıl qanım ilə. Gördü yanmaq nədi axırda xəcalət çəkdi. Kim qiyas eylədi hicranını hicranım ilə. Mənə pünhan dedilər, dərdimi faş eyləmədim. Adımın haqqını verdim qəmi pünhan.